Bayaq çəkdiyimiz. Laçın işqarındayıq, öpürəm səni. İşqarındayıq, elə bildim işqarındayıq deyəsən. Yox, işqarın görmüşük. Quşçu, uy Allah, yıxılmışdım. Quşçu kənd. Öz salamlarımı göndərirəm, Bərdə rayonuna yaşadığım, böyük başa çatdım falan verilər kəndi, görsün. Sağ olaq, inşallah səndən bir yerdə, sənin torpağında, Şuşada videonu çəkək. İnşallah. Çək bir gözəl torpaqlarımızı. Onu göndərəcəm İsmail müəllim var Laçınlı. Ona. Bütün Laçınlara öz sevgimizi, göz aydınlığımızı verir. İnşallah özləri də gəlir öz torpaqlarında. Qəşə istirahat eləyər, yaşayarlar. Gözəl torpaqlarında. Ana bax, odunlarımız standı. Qaqa, Allah hamının canını sağ eləsin. Allah bütün oğlanlara dəyməsin. Sağ ol. Bax, nə ey mənzərə, qarlıyı, bu da Hafiz müəllimdir. Salam olsun bir dəmə salıya. Uyğun olsun. Mantarlı. Maqanda çək, öz sözüm. Bərdəyə də salam olsun. Cəbraloğlu qızı Ali, buradan ancaq yiyir. İsmail müəllimə salam göndər. İsmail müəllim, sizə məndən səmimi salamlar. Laçınlılar da. Ürəkdə Ali, stilist Ali. Laçındır. Özüm Cəbraliyəm. Ay Allah kəbəyin olsun. Nuş olsun. Nuş olsun. Hafiz. Sağ ol qızım.